Assalomu alaykum, kanalıma hoş geldinizler. Bugün non yaptıraman, 3 litre sütü, hamur karaman yine sütü, sütünü kızdırıp un saldım. Duzlu şerevini, ondan keyin salaman, birinci sütü, drojanı, duzlu şerevini salsak sütün hissini yok etedi. Kaynanam örgütken deri versin, caylar cennette basan, bir çaran şunla etken, örgütken yatıp etemem. Drojan saldım yine. Şimdi dozlu şerevimizden salaman. Bundan da süt neyse gelip duradı. Kaldıya yaklaştım. Üstüne yumuşak atıp, yumuşak rak atıp hamur kaldım. Bu margarinle salaman. Eritip koyma. Sələm, üçünət xamır qarışlar, zətişləri təvsiyyə edəmək. Yaxşılab, mışlanadı. İki sət kin. Bastırıp koyalımız üstüne. Nanhanağa geldim. Balam şurada balam aldı. Şurada yasiyonada yasıyordum nanımla. Bir de hamirimi alıp geliverdim. Yasaca geldim. Ben. Kalada adam yok idi, şunu almam altı geldim. Şurada oyna batırttı. Küçükün taymam yürüptü, görüntürttü ama. Karşı kaçık yeterli tutuk gelemem. Kıyım oldu. Bunu yaptırışımam. Kızımam, balamam mektepte de şuna alıp geleverdim. İnananlarımızam əcayib bulub çıxdı. Xorazmda şimdi inan buladı ipka. Pizza etsəyəm buladı onun üstünə. Sıyır həmən ərsə salıb. Kiçkin tayım inan oynatıb otuzdırıb qoyub manşördə. Kaçıq gitədi qarşı. Hə, gitib bariyatır. Tutub gələmə nazımını. Bundan hana dükkanım açık koydu. Üyünde yine. Şimdi dükkan çamızdan var. Hemen hem sabahken.
Cahit Dükkanı'nı gəl. Girişini xaxlamadı. Girəli desəm girmədi. Şu vaxtlarda yəmin görgələriniz üçün rəhmət. İtibarlarınız üçün əmr rəhmət. Sizlə biləm. Vay bana gəpləş. Durganına xursən mən. Sağ olunla, salamət olunla. Rozay Ramazan ayında Allah uzun ümitləriz bu səhəmləsinə yerşinlə. Rəhmət. Kərəməm duzla qoyacaq mən. Kərəmlə məydələb doğradım. Səbzənə, gəşərmə, sifəkdən çıxarıb ikisini aralaşdıramandan. Çisnotla məydələb aralaşdırıb bankaya salamam. Yılımcı susasanızla tez duz oladı. Tez rəq 2-3 gündə yeyiş mümkün. Soğuk suğa sabır əftələdə duz oladı. Şərəvə zötüb su salamız. Birsinə soğuk su saldım, birsinə isi su saldım. Mazal boladı, əcayib boladı, qırtılıq duradı. Tərlaq görünlə istərəm. Təfsiyyətəmə. İki bankiyanı tərladım, xaladın məkədi kanalında. Mən xaladın məkədi caylaşdırdım.